Salam əziz izləyicilər, siz Gəl Gör kanalındasınız. Bu videomuzda biz sizlərə 25 mart 2019 tarixində Xoşqədəm Hidayət qızının verilişində baş verən hadisələrə istinadən video hazırlayıb təqdim edirik. Videoya keçməzdən öncə videonu bəyənməyi, əgər abunə deyilsinizsə kanala abunə olmağa dəvət edirik. Paylaşımlardan anında xəbərdar olmaq istəyirsinizsə videonun aşağı hissəsindən bir kərə zəng butonuna toxunmağınız kifayət edər. Çilli Kəri Elçin Nəcəfovun müğənni Aysel Əlizadə tərəfindən əlindən alındığını iddia edən Turan Ə. Nəcəfovanın məşhur qadınların ailələrini dağıtdığı qadınlara müraciəti təsirsiz ötüşməyib. Efirdə daha bir Azərbaycanlı məşhur xanım müğənninin ailə dağıtması haqqında məktub göstərilib, növbə məktubda yazılanları olduğu kimi təqdim edirik. Bir zamanlar bu məşhur xanım mənim ailəmi dağıdı. Bir oğlubla məni ayırıb. Böyük uşağı mənim yoldaşımdandır. Oğlumun ad gününə gəlmişdi. Sonra verilişdə gördüm ki, ailə qurduğu kişi mənim həyat yoldaşımdandır. O gündən də ayrılmışam. Artıq 9 il keçib.